Əziz tamaşaçılar, bu mahnıların bölgüsü gedəndə çoxdan bəri Flora xanım sevdiyim bir əsər var idi. Elza İbrahimovanın musiqisi, Əli Ağa Kürçaylı sözlərində Gedə üzü küləyə. Sevgilim tut əlimdən dedilər. Çox belə necə deyim, toxunan əsərdir insana. Dinləyən kimi. Ağcar bəyəm mənim sağ olsun, bunu mənə həval etdi. İcazənizlə mən sizin üçün bu mahnı oxuyum. Küləyə bükülməsin bizim.
Təşəkkür edirəm. Çox sağ olun gözəl alqışlarınız üçün.